Mingəçevirdə Məhəmməd Əliyevə məxsus ümumi sayısı 90 kvadrat metr olan bir mərtəbəli evdə yanğın baş verib. 3 otaqlı ev əşyalarla tamamilə yanıb. Əraziyə çağırılan yanğın söndürənlər alovun yaxınlıqdakı tikililərə keçməsinin qarşısını alıb. Hadisə vaxtı evdə heç kim olmayıb və xəsarət alan yoxdur. Yanğının baş vermə səbəbləri araşdırılır. Gəldim, yolda eşitdim. Qoşun oğlundan ki, yanıbdı. Pazar gəlib, nə bilim, qoşular da gəlib. Xeyr, xeyr, heç nə çata bilməyiblər, heç nə də yoxdur. Nə var, hamısı yanıb.